yol pulu tapamıram gelmeye, elə boş xərçi tapıb gelmişim. İki uşağım var, incə üçdə oxuyur, incə yetişən kimi əlimdən alıb hərbiyə aparacaqlar. Mən pensiyam kəsiblər, borcum, xarcım o boyutdadır ki, mən istəyərdim, mənim pensiyam bərpa eləyərdir, köməkli eləyərdilər. Tovuz sakini olan Kamandar Qurbanov bildirir ki, o 2003-cü ildən Murovda həqiqi hərbi xidmətinin 6-cı ayında xəstəliyi səbəbiylə tərxis edilib. Danışır ki, bir böyrəyindən əməliyyat olunub, digərində isə çürümə prosesi gedir. 200 manat məvaciblə Tovuzda çobanlıq etdiyini, iki övladı olduğunu, maddi vəziyyətinin pis olduğunu bildirir. Deyir, artıq 4-cü dəfədir ki, Respublika Rehabilitasiya Mərkəzi qarşısına gəlir. Lakin tərxisindən sonra xəstəliyi ilə bağlı aldığı və son 6 aydır ki, kəsilmiş olan aylık müavinatı yenidən təmin edilmir. Təfərrüatlar video reportajda. Pensiya barəsində gəlmişəm, bərpa nazirinin qabağına əllərim. 2003-də mən əskərlikdə olmuşam Murovda. Orada məni 6 ay qulluq eləmişəm, 6 ay sonra hərbidən volt eliblər. 3 il hərbidən almışam, 3 ildən sonra müddətdən hərbidən çıxardım, müddətə salıblar. İndi mənim pensiyam kəsiblər, indi Tovuzda 3-4 dəfə gəlib gedirəm. Deyir ki, formasiyon 8-i doldurmur, sənət gətir. Mən də sənət aparıram, deyir, düzgün deyir. İndi xahiş edirəm onu. Kim deyir sizə düzgün deyil Tovuzda? Həkimlər, baş həkimlər. Bəs gəlikdən verirəm, volt olduğum kağızdır. Bu 4-cü səfərdir gəlib gedirəm. Hər dəfə deyə aparıram kağızı, deyirlər səhv yazıblar. Bakıdan kağız gəlməlidir. Bakıdan aparıram, Bakıda deyir Tovuzdur. Formasiyası 8-imdə doldurub vermirlər. Yol pulu tapamıram gəlməyə, elə boş xərçi tapıb gəlmişəm. 2 uşağım var, incə 3-də oxuyur, incə yetişən kimi əlimdən alıb hərbiyə aparacaqlar. Mən pensiyam kəsiblər, borcum, xarcım o boyutdadır ki, mən istəyərdim, mənim pensiyam bərpa eləyərdir, köməkli eləyərdilər. Xahiş eləyərdim. Baxırlar sənətə, deyirlər sizə Tovuz baxmalıdır. Tovuzda da gedirəm, bura göndərirlər. Burada həkimləri tanımıram, gündə biri baxır. Deyirlər ki, Tovuzda gedirəm, valla borcum xarcım o boyutdadır ki, borcu alıb gəlmişim, qalmağa da yerim yoxdur. Bir yaşlanan var, qoca arvad, 2 dənə uşağım var. Heç arada iş qüvvəm yoxdur, işləyəmirəm. Bununla bağlı Cavasaydiyə gəlmişəm, Cavasaydiyədən Respublika Balisiyaya gəlmişəm 2 dəfə, 2 dəfə Semaşqa gəlmişəm. 4 dəfə Cavasaydiyə gəlmişəm, get-gələ salıblar ki, deyirlər ki, sənətin düzdür, sənətin düzdür. Mən də borcum xarcım o boyutdadır ki, valla borcu xarcı heç verəmirəm mən. 6 aydır. Nə qədər pensiya alırdınız? 250 manat. Bir təhri yenə dolandırırdım. İndi də dolanamıram. İndi heçə də iş yox, nə iş qüvvəm yox işləməyə. 2 dənə körpü uşağım var, biri 3-də oxuyur, biri də balacaqdır, məktəbə getmir. Borcu xarcı alıb gəlmişim, o da yol pulunu qalmağa yerim yurdum yoxdur, bax çöllərdə qalmışam, bax belə. Ay 200 manatı çoban işləyirəm, Ceyran çölündə. İndi bu saat qızımla yoldaşım otarır. Onunla bir təhri dolanırım, çatdıramıram da. Yol pulunu borcu tapıb gəlmişəm valla. Bu böyrəmlə bir papres olmuşam, bu böyrəmlə də çörümə gedir. Özləri də baxır, aparat kağızlar zat da var həkimlərin, özləri deyir xəstədir. Bakı bura göndərir, Tovuz Bakı göndərir, Bakı Tovuza göndərir. Qalmışam Tovuz Bakı arası. Pensiyamı mən istəyərdim ki, bərpa eləyərdilər. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə göndərdiyimiz sorğuya cavab olaraq bildirilir. Stat. Qurbanov Kamandar İsmailoğlunun 12 noyabr 2016-cı ildə 5 il müddətini uzadılmış 50-liyi 12 noyabr 2021-ci il tarixində başa çatmışdır. Hazırda isə Kamandar Qurbanovun 50-liyinin qiymətləndirilməsi ilə bağlı heç bir göndərişi yoxdur. Vətəndaşın 50-lik alt sisteminə qeydiyyatda olduğu tibb müəssisəsi tərəfindən yeni göndərişi daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq yenidən qiymətləndirilə bilər. Statın sonu.